Mənim adım Məhəmməd deyir. Sərcan xanımın sualım belədir ki, əgər Sərcan xanım İranda tamam başqa bir ailədə doğulsaydı, yəni Avropa fikirli olmayan bir ailədə, tamam başqa bir ailədə doğulsaydı, Mərcan xanım indiki yəni bu halında olardı mı? Yəni bu fikirlərə sahib olardı mı? Yoxsa tamam başqa Mərcan xanım olardı, yoxsa Fransaya mühacirət eləməzdi? Yəni adi bir İran qadını olardı mı, yoxsa yox, o maraqlıdır. Yenidən vaxtı geriyə çəkmək olsaydı, o Fransaya gedib yaşardı, yoxsa bəlkə də İranda qalardı. Ancaq mənim bir dənə sualım var, deyir Əsət Rabiyyə ki, o çıxış yolu ancaq qaçmaqda gördüm. Məsələn, indiki İranda vəziyyət necədir? İndi o Fransa qədər, o nə vaxt fikirləşər ki, yenidən İrana qayıtsın, bugünkü İrana. Yaxud bugünkü İrandakilər neyləməlidir indi? Çıxış yolu nədir əsasən? Qaçmaq, yoxsa nəsə bir başqa bir şey etmək? Günahda günah süper idi məncə. Baş rolda Şəkinə xan, süper, eyni mən. Məncə ona halaldı. Öz ideyalarına gedir. Çünki ideyaları üçün axıra kimi gedir, super. Amma bir şey mənə çox narahat edir, bizim fikirlərimiz eyindir hamı Rəşad Əskindən ki, eyni sanki Azərbaycanı oturub, sanki Azərbaycanı izləyirdin. Eyni tale, eyni sujet. Bir də Mərcan xanım, məncə çox böyük, çox irəli gedib, çox da süper bir şey edib. Amma ondan bir məsləhət alardıq, biz Azərbaycan üçün neyək? Ms. Satrapi, one can say after watching your movie that you're a person who lived not only just one protest from childhood, you had revolutionary nature. So my question is concerning this matter, what is your attitude towards revolution? Because we see it, the critique of Islamic revolution in your movie, what it has gave to Iran, and what's your attitude towards revolution generally? Thank you. Yani ki qaytmaq istəyirdim geriyə, onu soruşardım. Və indi məsəl üçün o geriyə qaytmaq istəyirdim. O, onda culture shock, o mədəni shock, onu ya necə yaşadığımı onu soruşmaq istəyərdim. Bir çox səbəblərə görə. Bildiyim qədərilən filmi çəkdiyi zaman İranda olmayıb. İranda olsaydı, yəni ki, o rejimin cidələ yaşasaydı bilavəsdə, bu hər halda bu filmi çəkməzdi. Amma öz fikirlərini başqa bir yolda necə onu belə də ifadə edə bilərdi. Yəni ki, onun kimi fikirləşənlər İranda hər halda çoxdur. If you would meet Mərcan Satrapi in person, what would you ask her? I will just kiss her hands that drew those pictures, those cartoons, or comics is maybe the right thing. Because I'm always, there is a stereotype about Iranian women. They all think that Iranian women are backward, they have no literacy, etc. But if we look at the modern history of Iran, especially after the revolution, those who come up and speak against those oppressions are Iranian women. I don't have a particular question, but I'm glad that she's striving for freedom, for democracy, and for human rights in our part of the world, meaning Middle East, Iran, Azerbaijan. So the more Mərcan Satrapis we have in the world, the better chances we have to get to the point, to there. And I wonder how much it reflects reality of her own life, life of Satrapi. I mean, how much it's her life and how much it's fiction. This is, it would be interesting to know from her. And how she sees Azerbaijan from Paris. She lives now in Paris, right? In Strasbourg. In Strasbourg, okay. Because Azerbaijan and Iran, these are neighbor countries and very, there are a lot of similarities. For example, emancipated women, their life, today Azerbaijan, even cosmopolitan Baku is far from those realities, what was shot in that that movie some decades ago, right? Yeah. So it would be great to see her here, and good luck.